Що якщо ви не можете запровадити закриття неба зараз, Əgər indi hava məkanını bağlaya bilmirsənsə, o zaman nə vaxt? Mənə tarix göstər. Əgər bunu indi edə bilmirsənsə, mənə de ki, sənin bunu dərk etməyin üçün neçə adam partlamalıdır? Nə qədər qol, ayaq, baş yerindən uçmalıdır? Denən, mən gedim sayım və həmin vaxta qədər gözləyim.